Kanalımıza hoş gelmişsiniz. En ucuz hipermarkete gelmişim bugün Sumqayıt'da 10. mikrorayonda yaşıyor bu mağaza. Mağazanın diğer filialı Sumqayıt'da 17. mikrorayonda yaşıyor. İçeride bu dakika 40 indirimler gelir. Ayın 12'si avqustdur. Her şembe ve bazar mağazada mühteşem indirim kampanyası olur. İndirim soruşulaki ne vaxt olur? İndirim bu mağazada hem işe var. Sadece şembe bazar günü özel yarmarkalar keçirilir. Özel indirim kampanyaları olur. Birebir hediyeli mallar olur. Her iki filialda mühteşem indirimler olur. Videomuzu axırı kimi izleyin ki indirimleri kaçırmayasınız. Baxın, sneakers'dan başlayaq. 1 manat 3 qəpiydi sneakers burada. Görürsünüz, 1 manat 60 qəpiydən 1 manat 3 qəpiyə düşüb. 2024-cü ilə kimdə soruq var. Sonra Holland pendirinə baxın, siz tam yarı qiymətini indirmə düşüb. 50% indirim deməkdir bu. 15.99-dan 7 manat 99 qəpiyə düşüb. 2 manat 79 qəpiyə düşüb. Yaxın qiymətinə baxın siz. 72.5% yağdır indirimdədir. Sonra Gao'da pendiri Twister indirimdədir. 19.89'dan 12.99'a düşüb. 72% yaxın 3 manat 60 qəpiydi. Yumurtanın qiymətinə baxın. 84 qəpik 10 dənə saçda 4 qəpiydi. Bir dənəsi düşüb 8 qəpik yarımı hardasa. Sasiskanın qiymətinə baxın. 2 manat 30 qəpiyə sasiska. Dastan sasikaları indirimdədir. Rosco servata baxın. 13 manat 70 qəpiydən 9 manat 5 qəpiyə düşüb. Sab Ümid servatı 12.98'dan 8 manat 50 qəpiyə düşüb. Hələ siz Skuşonun qiymətinə baxın. Neysiniz? 2.95'dan 1 manat 50 qəpiyə düşüb. Yarı qiymətini indirim. Buna baxın, hələ hədiyəli qiymətlərə baxın. Siz Glav Produktor 600 qramlı Skuşonus var bu cür. Bir dənəsini alınan, bir dənəsi hədiyə. Normalda bir dənəsi 6 manat 56 qəpiydi, 600 qramlı. Burada 2 dənəsi bir dənəsinin qiymətindədir. Çox qəşəng qiymətdir. Bu digər Skuşon çeşidlərindən qəşəng indirimlər var. Bu mağazada bir də görürsünüz 95 qəpiyə Skuşonun indirimdə olan vaxtı da olub. Bunu da artıq paylaşımlar eləmişəm mən. Şokimokilərə baxın, 5 manat 60 qəpiyə 350 qramlıqdır. Qaymaqlı sasiskanın qiymətinə baxın. Nəsiz 3 manat 99 qəpiydi. Bunu məndən çox soruşurlar. Ocaq sasiskası 7 manat 99 qəpiydi. Zəvvarlar 11.99-a düşüb. Soba sasiskası 12 manat 99 qəpikdir. Ən ucuz hipermarketdə sasiska manqal üstünün qiymətinə baxın. 9.99-dur. Hər yerdə 14-15 manatdır bunun qiyməti. Səbətlərə baxın necə dolur. Adam çoxdur bu gün də mağazada. Həddini artıq adam çoxdur. Bərdə peyniri 2 manat 99 qəpikdir mağazada. Süt çeşitlərini inan mənə o qədər qiymətlər var, o qədər indirimlər var da göstərəmirəm bunu sizə. Sonra burada nədir? 1 manat 28 qəpiyə 500 qramlıq Şedraleta yağı. Bunu məndən çox soruşurlar. Golden yağının indirimlə baxın 14 manat 89 qəpiyə 1 kiloqramlıq paçkalarda indirimdədir. Goldenin balacası 2 manat 80 qəpiyə 180 qramlıqdır. Və digər yağ çeşidləri var. Hansı ki baxın Şedraleta yağının 1 kiloqramlığı da var burada 5 manat 64 qəpiyədir. Qaymaqlı sütaş qaymaqlara baxın 2 manat 22 qəpik sadəsidir, 2 manat 22 qəpik ballısıdır. Adətən ballısı bax olur. Burada ikisi də eyni qiymətdədir. Bu toyuğun qiymətindən ötəri inanın mənə Sumqayıt yox, Bakıdan gələn adamlar var. Bakı, Sumqayıt ətrafı qəsəbələrdən 3 manat 30 qəpik giləzi toyuq. 3 manat 30 qəpik giləzi toyuqdur. Kubanski qarğıdalı yağına baxın 17 manat 50 qəpiyə 5 litrlikdir. Təmiz Kuban qarğıdalı yağıdır. Çox gözəl qiymətdir. Yurdum yağı, simiçka yağı 10 manat 99 qəpikdir mağazada. 5 litrlikdir bu məndən çox soruşurlar bunu yenə paylaşıram. Sonra bu nədir? Yağ var. Son üstü günə baxan 1 manat 95 qəpik səbətin içini göstərirəm. Görürsüz 4 dənəsini birinə alıb müştəri Şedraleta yağına indirimdə olandan. Simiçka yağı var Şedraleta 1 manat 95 qəpikdir. Mayonezlərin demək olar hamısı indirimdədir. Baxın bizim süfrədən başlamış, Provansaldan tutmuş, Meçidə Xəzəyikalara qədər qəşəng indirimlər var. Sroklar da var. Üstün tarixlərini gəlib baxa bilərsiniz. Mən zaten canlı yayınları göstərirəm hər dəfə TikTok hesabımızda. Bir dənə sizə belə göstərək tarixinə baxın. 2026-cı ilin 5-ci ayına kimi qaroqların tarixləri var. 2025-ci il son istifadə müddəti 2025-ci il. Zaten alanda alıb baxırsınız. Yəni burada mən artıq əski heç nə tərəfləmək istəmirəm. Hər şey göz qabağındadır. Alanlar alır, zaten müştərilər inanın mənə mən izləyirəm qıraqdan bəzən müştəriləri bir-bir baxırlar malların tarixlərinə. Meşdə Xəzəyikalar mayonezləri göstərir 3.32 balacasıdır, 5.78-ə böyüdür. Bir şeyin də şahidi oldum ki, mən çərəz adıyla o qədər böyükdür ki, burada həm iri dənəli çərəzlər var. Bura Sumqayıt ətrafından gəlib burada çərəzlərdən alanlar, mən gözümlə gördüm, inanın mənə. Soklar o qədər indirimdədir ki, hətta 2 litrlik sokun burada 1 manata satıldığını mən gördüm. Çoxdur, indirimlər bu həftədə çoxdur. Hər şənbə bazar mühtəşəm, baxın səbətlərə baxın necə dolub. Məktəbli ləvazimatları gəlib özdə çox ucuz qiymətə, inanın mənə, çox ucuz qiymətə. Burada mən axşam gəldim bir video çəkmişəm. İndi onu paylaşacağam birazdan Instagram hesabımızda, TikTok hesabımızda. Millət inan mənə səbət nə alır? Bəlkə də baxmısınız artıq. Dəftərxana ləvazimatlarıdır, məktəbli ləvazimatlarıdır, şok qiymətə, oyal dəftərləridir, oyalın qələmləridir. Çox ucuz qiymətdədir burada həddindən artıq. Mən indi bu çəkilişi günorta edirəm. Axşam çəkilişimi bir də paylaşmışam TikTok hesabımızda. Kim abunədir keçsin baxsın TikTok hesabımızda. İnan mənə uşaqlar araba ilə alırdı.
Arabayla burada mən gördüm, arabayla alış-veriş edirlər, dəftərxana ləvazimatlarını alan kim, məktəbli sumkalarını 2-2-3-3 alan kim, çox qəşəng qiymətlərdir. Bir sözlə, yəni burada nəinki ərzaqda, baxın dəftərxana ləvazimatlarında, məktəbi geyimlərində, paltarlarında, hələ qeyri-ərzaq bölməsi var burada, indi göstərəcəm sizə, paraşoklarda dəhşət endirimlər var. Nə istəyirsiniz, hansı cürə dəftər, hansı cürə qələm, çox böyük, yəni ucu-bucağı görsənməyən belə deyək, dəftərxana ləvazimatları var, məktəbli ləvazimatları var. Pozandan karandaşa qədər özü hamısı yenə deyim, tanınmış markalardır, tanınmış brendlərdir. Oyaldan tutmuş digər brendlərə kimi gəlib buradan rahatlıqla ala bilərsiniz. Videomuzu sona kimi izləyin, kanalımıza abunə olmağı unutmayın dostlar. Kanalımıza abunə olun ki, möhtəşəm endirimlər yenə paylaşacağıq, endirimləri qaçırmayasınız. Mağaza Sumqayıtda yerləşir. 10-cu mikrorayonda yerləşir, mağazanın digər filialı isə Sumqayıtda 17-ci mikrorayonda yerləşir. Bütün dəftər, ruçka, karandaş, məktəbli ləvazimatlar belə deyək də, baxın, hamısının üzərində sarı etiketli, qiymətli kağızda, yəni ki, endirimli qiymətlərdir. Buranı bir daha təkrarlayım, TikTok hesabımızda paylaşmışam videosunu, axşamların bir dənə baxın bu videoya, mütləq izləyin. Linkini hətta qoyacağım açıqlama qismində, baxarsın, mütləq baxın. Araba ilə səbətlə alırlar uşaqlar. Keçdik burada, qeyri ərzaq bölməsində nələr var burada. Oo, bu keratinlərə baxın uşaqlar, endirimdədir, 4 manat 70 qəpikdən 4 manata düşüb. Görürsünüz, bunu məndən çox soruşdu ki, niyə paylaşmırsınız? Baxın, göstərim sizin üçün. Paraşok adı denir, qəşəng endirimlər var. Videomuzu baxın, axara kimi göstərəcəm sizin üçün. Bura artıq ikinci mərtəbəli qeyri ərzaq bölməsidir. Mağaza 2 mərtəbəli mağazadır, amma 17-dəki mağaza 3 mərtəbəli mağazadır. Burada geyimdən, paraşoka qədər, dəftərxana, məktəb ləvazimatı, çəkic mismara kimi hər şey var da, hər şey. Ariel paraşokların bir dənə qiymətini göstərəcəm sizə. İndi Ariellər ən çox soruşulan paraşoklardandır. 5 kiloluq 15 manat 85 qəpikdir, qiyməti endirmə düşübdür. Sonra burada 3 kiloluq paraşok görürəm, qiymətinə baxın 15-60-dan 10 manat 55 qəpiyə düşübdür. Və kilolarım Ariel'de bir dənə göstərəm, yaxından göstərək. 6 manat 89 qəpiyə düşüb, 1 kilo 500-lük Ariel paraşoku endirimdədir. Gördüyünüz kimi Ariel paraşoklarında qəşəng endirimlər var, ferilərdə endirimlər var, tight paraşokları endirimdədir. Pampers'də, bezdə, nə istəyirsiniz, hamısı endirimdədir mağazada bir sözlə. Ona görə də buranın müştəriləri təkcə Sumqayıtdan deyil, Bakıdan, Bakı ətrafı rayonlardan, qəsəbələrdən, Sumqayıt ətrafı qəsəbələrdən, kəndlərdən o qədər adamlar gəlir bura. İndirim çox soruşurlar ki, məndən nə vaxt olur, mənə şəxsi Instagram hesabımda yazdılar. İndirim həmişə olur. Baxın, bir dənə qiymətə fikir verin siz. 150 ədədlik safetka 84 qəpikdir. 150 ədədlik. 120 ədədlik safetka 79 qəpiyə düşüb. İndirim həmişə olur mağaza. Sadəcə şənbə və bazar özəl indirim kampaniyaları olur. Hansı ki hədiyəli, birə-bir hədiyəli və xüsusi yarmarkala keçilir. Meyvə tərəvəz özü də görürsünüz. Su qiymətindədir burada. İnşallah növbəti videolarımda mağazanın digər filiallarından da çəkilişləri paylaşacağım. Ceyramatan filialı var, hansı ki məndən çox soruşurlar. Kliniksin qiymətinə baxın. 4 manat 49 qəpiyə düşüb. Yaxşıdır valla. 3 qatlı 8 paçka. 3 qatlı. Çox qəşəngdir. Endirim həqiqətən də qəşəngdir. 4 manat 49 qəpiyə bu qiymətə heç yerdə yoxdur. Hə, sizə söz verdim ki, mağazanın digər filialları var. Hansı ki Ceyramatan filialıdır, Göyçay marketdir. Sonra orada Səda Store var. Mağazaların digər filiallarının qəşəng endirim vlogları çəkib paylaşacağım. Orada da qəşəng endirimlər olur. Bunu mənə çox izləyicilərim yazır ki, bəs bu mağazanın imkan varsa digər filiallarını çəkin, paylaşın. Ona görə mütləq göstərəcəm. Pervullar endirimdədir. 5 manat 49 qəpiyə düşüb. 7 manat 49 qəpiyədən 13 manat 49 qəpiyədən 9.99-a pervullar endirimə düşübdür. Gördüyünüz kimi mağazalar endirimlər çoxdur. Gördüyünüz kimi ikinci mərtəbədə artıq bura qeyri ərzaq bölməsidir. Endirimsiz mal bilən mən görmürəm. Baxın, hamısının üzərində sarı etiketdir. Hamısı da endirimli qiymətlər. Diş pastaları, diş şotkaları, Colgate-ə baxın siz. 150 qramlıqdır. 5.78-dən 4 manat 45 qəpiyə düşüb. Burada qab-qacaq adlı, qaşıq, vilka, çəngər, cehizli aləmini nə istəyirsinizsə gəlib burada tapa bilərsiniz. Cehizə aid olan nə varsa, hər şey ventilyatordan tutmuş ütüyə kimi. Baxın, qabların qiymətinə baxın, eləsiniz. 95 qəpik, 80 qəpik. Bu qiymətə plastik qablar heç harda yoxdur, deyilmə? 95 qəpik görürəm buradan, 60 qəpik hətta görürəm, 85 qəpik, 1 manat 75 qəpik, 85 qəpik, 80 qəpik quruşqalar var, 98 qəpik. Nə istəyirsiniz var da, baxın, 99 qəpik bu cüz şüşə qablar var, şok endirim də həqiqətən üzərində yazılıbdır. 99 qəpik də qiymətlidir. Ən ucuz hipermarketdir. Bura mağaza Sumqayıtda yerləşir, 10-cu mikrorayonda yerləşir. Demək, baxın, 99 qəpik, 99 qəpik, 1 manat 25 qəpik, 1.70. Çox gözəl qiymətlər var mağazada, gördüyünüz kimi. Futbolkaya baxın, nə kişi? 1 manat 95 qəpik futbolka harada var? Çantaya baxın, qadın çantaları 5 manatdır. Bu qiymətdə qadın çantası harada var? Heç harada yoxdur, 5 manatdır burada. Nəinki ərzaq yox, burada görürsünüz, qeyri ərzaqda da qəşəng endirimlər var. Bunu paylaşmasam olmaz. Futbolka 3 düymə, 4 manat 90 qəpik. Baxın kişilər,
4.90 qəpiyə futbolka. Bunun qiymətini çəksən, bir dənə bunu yaxından çəkim sizin üçün göstərim. Baxın. 4.90 qəpiyə bu cür gözəl pambıq abi və sintetik olan tərrədən. Bu çox qəşəng material da var. 4.90 qəpiyədir. Mağazada yox söhbəti yoxdur. Kanalımıza abunə olmağı unutmayın. Oydu, hələ indidən uşaqlar gəliblər artıq. Axşam videosunu mütləq baxın bunu. Mağaza Sumqayt'da yerleşir, 10-cu mikrorayonda yerleşir, mağazanın digər filialı isə Sumqayt'da 17-ci mikrorayonda yerleşir. Mağazada hər şənbə bazar möhtəşəm indirim kampaniyası olur. İndirim çoxdur, yəni bir dənə vlogda bunu çəkib paylaşmaq qeyri-mümkündür, amma Instagram hesabımda mütəmadi paylaşımlar edirəm, TikTok hesabımızda mütəmadi paylaşımlar edirəm, kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, yeni indirim vlogları paylaşacaq mağaza haqqında və mağazanın digər filialları var, hansı ki 6-7 dənə filiallar var. Ceyran Batandır, Göyçay Marketdir və Sada Store'dur və digər filiallar var. Oradan da möhtəşəm indirim vloglar paylaşacağım sizin üçün. Kanalımıza abunə olmağı unutmayın. İndirimləri qaçırmayın. Məndən çox soruşurlar. Ay filan malına vaxt indirimə düşdü, filan malına vaxt düşəcək, indirim nə vaxt olacaq. Ona görə də kanala abunə olun ki, indirim olan kimi artıq sizə bildirişlər gəlsin. Əsas odur ki, bildiriş gəlsin ki, sizə artıq Rəşad paylaşım etdi Nirezo kanalı və filan mallarda indirim var.